Azərbaycan əhalisinin böyük bir hissəsini gənclər təşkil edir və onlara qayğı göstərilir. Gənclərlə bağlı uğurlu layihələrdən biri də Gənclər Evləri Şəbəkəsinin yaradılmasıdır. Hazırda Azərbaycanda 40-dan artıq gənclər evi və mərkəzi fəaliyyət göstərir. Bu istiqamətdə beynəlxalq təşkilatların təcrübəsindən yararlanaraq dünyanın ən qabaqcıl texnologiyalarından istifadə olunub. Gənclərin asudə vaxtının təşkili üçün bütün şərait yaradılıb. Gənclər evlərinin hamısında psixoloji-sosial xidmət, ünsiyyət klubu, elektron kitabxana, informasiya güşəsi var. Yaradıcı gəncləri sevindirəcək art studiya, sərgi qalereyası, foto və video studiyalar, texnika və ixtiraçılar klubları da gənclərin ixtiyarındadır. İdman sevər gənclər də unudulmayıb. Onlar üçün fitness zalı, tenis və bilyard otaqları, rəqs dərnəyi, masaüstü oyunlar otağı və gənclər klubu da fəaliyyət göstərir. Mərkəzin ən gözəl güşələrindən biri isə vətənpərvərlik klubudur. Paytaxtda və bölgələrimizdə fəaliyyət göstərən gənclər evləri və mərkəzlər təmənnasız şəkildə gənclərin ixtiyarındadır.